Dövlətimizin başçısına məlumat verildi ki, bu dəfə 300 şəhid ailəsi və müharibə əhli mənzillə təmin olunur. Ümumilikdə kompleksdə 15 ədəd 9 mərtəbəli bina inşa olunub. Burada 810 mənzil var. Kompleksin ərazisində 140 yerli uşaq bağçası inşa olunub. Burada uşaqların rahatlığını, istirahətini və ilkin biliklərə yiyələnməsini təmin etmək üçün hər tərəfli şərait yaradılıb. Bugün eyni zamanda 50 müharibəli və onlara bərabər tutulan şəxslər avtomobillə təmin olunur. 2019-cu ildə 600, 2020-ci ildə isə 450-li olan şəxsə avtomobil verilib. 2021-ci ildə isə ümumilikdə 150 avtomobilin verilməsi nəzərdə tutulub. Dövlətimizin başçısına şəhid ailələri və müharibə əhlilərinin sosial təminatı, post-müharibə dövründə sosial dəstək, məşğulluq, mənzil, fərdi ev və avtomobil təminatı istiqamətində görülən işlər barədə məlumat verildi. Kompleksin ərazisindəki 333 sayılı tam orta məktəb 624 yerlikdir. Məktəbdə təlim-tədris prosesinin yüksək səviyyədə aparılması üçün hər tərəfli imkanlar var. Sonra Prezident İlham Əliyev şəhid ailələrinin üzvləri və müharibə əhlilərlə ilə görüşdü. Şəhid ailəsinin üzvləri və müharibə əhlilləri onlara göstərilən diqqətə görə dövlətimizin başçısına minnətdarlıqlarını bildirdilər. Daha sonra Prezident İlham Əliyev Abşeron Dost Mərkəzinin açılışında iştirak etdi. Sadəcə 5-ci Dost Mərkəzində vətəndaşlarımız məşğulluq, pensiya, sosial müavinət və təqaüdlər, sosial xidmətlər, ümumilikdə 152 adlı xidmətdən rahatlıqla yararlana bilər. Yaxın gələcəkdə burada fəaliyyətə başlayacaq vahid əlaqələndirmə mərkəzi şəhid ailələrinə və qazilərə 7 qurum üzrə 26 xidmət göstərəcək.